Kızlar, geldim evə. Herkese salam, kanalıma ve yeni vloguma hoş geldiniz. Bazara gitmiştim. Tutulmak için de vazmetler aldım. 15 kilo pomidor. Düzdür, pomidor tapşırmışam bir başka yere de. Burada bilmirəm də o pomidor nətər götürəcək, böyük götürəcək, balaca götürəcək. Ona görə gördüm belə xırda pomidorlar var. Ona görə 15 kilo belə pomidor aldım. Kələm, biber, belə şeylər, badimcan zat. Kartof, soğan, bazarda neçə şeyler var, hamısından aldım. İndi başlayıram buraları yığışdırmağa. Bir də ki bu pomidorlardan. Uzun su pomidorlardan. Bunun bir dənə yaxşı adı var idi, adı yadımdan çıxdı. Neyse, bir də bu pomidorlardan aldıq. İndi əlimdə neçə banka var, hələlik təmiz olanlara. Bunları yuyum, onları tutum, dəfnə yarpağı zat. Bir də sarımsaqları çıxardım, onları da belə. Prosta iş görə video çəkə bilməyəcəm. Çünki mən rahat olmuram da video çəkə bilədiyimdə. Ona görə qısa etaplardan sizə çəkib paylaşacağım. 3 tanesini tuttum. Uşağı yatızdırdım. Gəldim ki bu indi badimcanlarım. Badimcan turşusu da eləyəcəm. Bunun başlığını çıxaram. Başını kəsəm. Bir-iki yerdən deşik açam. Qoyum pişməyə. İndi bilmirəm o yani hissəsini çəkə biləcəm sizlər üçün ya yox. İndi bunları düzəldim. Xeyir olsun qızlar, necəsiz? Mən evi bu halda deyib yatmışdım. Çünki o qədər çox yorğun idim ki. Bir tərəfdən pomidor tuturdum, bir tərəfdən zoğal kompotu. Dəhşət çox yorulmuşdum. Buralar yenə gündədir. Əslində belə deyil, çox işim yoxdur burada. Bursa ki, belə biraz dağınıq tökülük də bunları yığışdırsam biraz yaxşı olan. Biraz da başıma iş gəldi. Bu qapaqlar tapa bilmirdim. Bu qapaqlar heç bir buna bağlanmırdı. Hamısı açılırdı. Bunları boşaltmışam banka içinə. Bunlar burada nə ki banka var hamısını. Buraları yığışdırdım, divar üstünü çırpdım, boşaltdım, sildim. Pəncərələrin qıraqlarını, bu kombiləri zaten hər yeri sildim. Bir dənə qalıb buraları tozsoranlamaq. Neytirim buraları tozsoranlayım. Belə tərtəmiz oldu. Bunun üstünü sildim. Şamları, gülləri qoydum bu üstünə. Bu üstü tərtəmiz. Buralar da belə. Tozsoranladım, sildim. Divan üstünə, üstünə zaten hər yerini tozsoranladım. Ev spreyini də vurdum. Buraları da yığışdırdım. Bu ikisini sildim, qapını sildim. Bu stolun üstünü sildim. Bir dənə qaldı, düzü biraz sildim buralarda. Bir dənə qaldı bu eyvanı tozsoranlayıb silmək. Bu qədər. Kuxna da biraz təmizdir. İndi biraz kuxnanla yığışdıram. Buraları da silim. Biraz istirahat edeyim. Çayımı içəm. Ondan sonra gəlib buraları yığışdırıram. Bu isə təmizdir, o tərəfi göstərmirəm. O tərəf biraz dağınıq da. Deyim çayımı da içim. Biraz dincəlim. Ondan sonra deyim uşağı yatızdıram. Gün ortada yatma vaxtıdır. Onu yatızdıram. Ondan sonra qəşnə yığışdıraram hər yerə. Buraların da sonunu alıb belə hər yeri təmizlədim. Mətbəximə belə gün düşəndə elə xoşum gəlir ki, düz gün bu hissəyə vurur. Çox qəşəng görsənir. Düz yoldaşım deyir gün vuranda bağlayıcıdan pərdəni. Bilmirəm niyə, amma mən bağlamıram təbii ki də. Bir də zapasda olan məhsulları elə çox sevirəm ki, baxın bu yuyucu vasitəm Qabuyan qurtarmışdı. İçində bitdi. Ben yəni bunu qablarım da qalmışdı. Gedib 2 dəqiqə hardan almaq olardı. Ona görə mənim həmişəkimi zapas məhsulum var. Açdım buranı. Burada 2 dənə zapaska Qabuyan şampunum var. Bir bu. Bir də budur deyəsən. Bir də Fabelik məhsulları 0+ olduğuna görə rahatlıqla uşağın qablarını da yuya bilirəm. Bunlar da belə. 2 dəqiqənin içində doldurdum. Qablarımı yumağa devam etdim. Və mətbəximin son durumu da belə. Sizə ilk öncə bunları paylaşmaq istəyirəm ki, dünən ət almışdıq. Bizim ətlərimizi yedbə eləyəndə səccad içində belə yumru ətlər düzəltdim. Qoydum buzxanaya. Bunlar dondu.
Benden koymuşum. İndi vaxt eləyib açıram hələ. Bunları yığıram salafana. Hatta yemeği pişirdim de yine yemeği pişirmişim. Onun gazosuna çevirmeyin. Yemeği pişirdim diye silə bilmədim. Yemeği pişirmişim indi olsun. Bir de bundan getiririm, atıram içine, rahat olur da. Yani bir de et atmağa ehtiyac qalmır. Belə. Bunu da hazır atıram buzxanaya. Bir de brokolilər tez xarab olurdu deyə. Onları da doğramışam belə. Atmışam klonkanın içine, koymuşam bura. Bu kadar. Bir de bu lobyalarım. Lobyalar çox idi. Hamısını götürdüm, doğradım. Koydum kloklara. Koydum bura. Akşam yemeğini de hazırladım. Meyve püresine. Qatıq, biraz düyü unu, bir də ki, yəni nə meyvə varsa ondan mən bananla şaftalı qatdım. Verim ona görəm xoşuna gələcək ya yox. Qablarım vardı, bir iki dənə onları da yudum, koydum. Özün içindəki makaron pişiririm akşama. Buralar da təmiz. Burada olan gülü yatağı otağına koydum. Nəsə orada daha çox xoşuma gəldi. Onsuz, yəni içəri girəndə belə fərahlıq verir də, belə deyək. Bu söz bura tamamladığına görə daha onu oraya koydum. Yine görürüm buraya üçün temadan başqa bir şey vuraram ya yox. Baxım da. Qızlar, mən bu bilgini belə deyim tez öyrənmişəm və istədim sizlərlə də bölüşüm. Mən YouTube'a başlayanda tez-tez kanalımın adını değiştirirdim, profil şeklini değiştirirdim. Ama öğrendim ki sen demə, etmək olmazmış. Niye? Çünkü bu algoritmada sizi geriyə atır. Yəni tez-tez ad dəyişəndə, əsasda profil şəkli dəyişəndə və mən də hər səfərində belə eləyirdim də, yəni hər gün demək olar ki 2-3 də profil şəkli dəyişdirdim, adı dəyişdirdim, onu qoydum, bunu qoydum. Gördüm ki, izlənmələrim azalır da, get-gedə daha da azalır. Sənin bu səbəbi buymuş. Yəni yeni vlog çekmek isteyen hanımlar varsa aranızda, YouTube'a başlayan hanımlar varsa bir ad koyun, o adla da gedin, o profil şekliyle de gedin. Nedense mənim izlənmələrim çox aşağı düşüb, ona göre bir səhifə açdım tezdən. O səhifədən adını, profil şeklini koymuşam. Dedim daha değiştirmeyeceğim. Onca istəyirəm ki, buradaki izleyicilerim xahiş olunur ki, o biri kanalıma takip atsınlar. İndi burada bir yerde onun şeklini koyacağım, adını koyacağım. Zəhmət olmasa girin, o səhifəmi takip atın. Bu səhifədə olduğu kimi o səhifədə də artımı görsəm, abunə sayı çoxalsa, paylaşımları daha orada edəcəm. Çünki burada izlənmələr heç razı qalmıram. Çünki həmişə 1000-dən çox izlənmə gələn səhifəmə İndi 200-300 izlənmə gəlir. Hələ vaxt olur ki, qalxır biraz 800-ə, tezdən o bir vlogumda düşür aşağı. Ona görə sizdən bir xahişim var ki, bu səhifəmə abunə olun, mənə dəstək olun. Bundan sonra daha o səhifəmdə paylaşımlarımı edəcəm. Eğer sizin aranızda YouTube'a başlayan hanımlar varsa, mütləq siz də belə edin, bir səhifə açın, adını dəqiqləşdirin, adını dəqiq eləyib qoyun, profil şəklinizi dəqiqləşdirib qoyun, ondan sonra daha değişdirməyin. Mən də bunu bir xanımdan öyrəndim, çox sağ olsun bu bilgini verdi. Yoxsa mən deyirdim ki, yəni mənim ağlımdan keçirdi ki, mən daha yəni onsuz izlənmə gəlmir və bu məni çox həvəsdən salmışdı. Ona görə videolarımı falan silmək istəyirdim. Yəni YouTube'dan uzaqlaşmaq istəyirdim də, belə deyim. Amma bildim ki, buna görəymiş. Məhz buna görəymiş. Ona görə daha təzə bir səhifə açdım. Sizdən bir xahişim, o səhifəmə abunə olun və bundan sonra vloglarımı orada paylaşacağım. Nə tür vloglar istəyirsiniz, ona da yazsaz. Mənə çox xoş olar. Yəni bilmirəm, bütün günü təmizlik vlogu, yəni ev vlogu sizin xoşunuza gəlirsə, yəni onsuz mənim üçün bir problem yoxdur. Hər gün çəkərəm, onsuz hər gün evdəyəm də. Prosta özüm çəkmirəm ki, sizlər üçün sıxıcı olar. Yəni hər gün eyni vloqlar, təmizlik vloqları, uşaq, ev işləri, bu şeylər hər gün sıxıcı olar deyə sizlər üçün çəkib paylaşmıram. Və Instagram səhifəsi də açmışam yeni. Orada da günlük həyatımı paylaşıram. Instagram səhifəsi, səhifəm
kanalımın yuxarı hissəsində var. Yəni linkə keçid edib baxa bilərsiniz. TikTok səhifəmdə var, Instagram səhifəmdə var. Instagram səhifəmi keçid edib oradan TikTok səhifəmə də baxa bilərsiniz. Və belə qızlar. Bizə gəlmişik çatsadı bu mişqası ilə yatışdırmağa. Təzə bir deyirlər ki, uşağın rahat yatması üçün, həm də yuxu rejiminə keçməsi üçün yanına mişqa qoymaq lazımdır balaca. Mənim əlimdə də belə deyil, bu mişqa var idi. Düzlərlə mişqa öyrəşməyib, yanına qoyacağım o tərəfə. Amma mən yenə də qoyuram. Düz yuxu rejimi şükür Allah ki, yaxşıdır. Bu vaxta kimi bırax, bu vaxta kimi narahatlıq törətməyib mənə. İstəsəz bu haqda bir videom da var. Vlogumda gedib baxa bilərsiniz. Demişdim ki, bugün tez baxımımı eləyəcəm, gecə baxımımı. Amma yenə də qaldım. Sonra gəlirəm axşam buranın işığını söndürürəm deyə uşaq burada yatır deyə. Gəlirəm axşam qaranlıqda bilmirəm nətər baxımımı edirəm, gedirəm. Bugün dedim tez oturacağım orada qəşəng baxımımı eləyəcəm. Yenə olmadı. Tez bazar olacaq. Neysə, bu yatsın. Mən dedim rahat bir stəkan çayımı içim və bu vlogu montaj eləyim. Kızlar, axır ki yatdı. Gəldim çayımı dəmləməyə. Çayı dəmləyim, gedim yatım. Və bu vlogu əsasda montaj edeyim, sonra gedim yatım. Vlogu axıra qədər izlədiyiniz üçün təşəkkürlər. Kanalıma abunə olmağı, mənə dəstək olmağı unutmayın. Hələlik gələn vloglarda görüşmək ümidi ilə.